Sevgilim da değilsin, belki de son gidişin. Sanırım hayalinle kaldım, sevgine alçaldım. El televiziyasının gerçəkləşdirdiyi Təkcisar layihəsinin qalibi Ülvi Qurbanovun Türkiyədə klip çəkilişi reallaşıb. Klipin ərsə gətirilməsi üçün qardaş ölkə ezam olan El televiziyasının əməkdaşları və Təkcisarın qalibi Ülvi Qurbanov Gənsliyin Planeti adlı beynəlxalq festivalda iştirak ediblər. Ülvi Qurbanov, Azərbaycan, Qorab, Yıqlaq. Это невероятно талантливый мальчик, который не просто красиво поет, а прекрасно играет на музыкальных инструментах. Является победителем конкурса. Türkiyənin Alanya şəhərində baş tutan festivalda Azərbaycanla yanaşı Rusiya, Qazaxıstan və Gürcüstan da iştirak edib. Qeyd edək ki, bütün iştirakçı ölkələr həm də festivalın təşkilatçısıdır. Tədbiri giriş sözü ilə açan Alanya şəhərinin bələdiyyə başqanı Mədəniyyət və İdman İşləri üzrə müavini Saim Kanlı festivalın təşkilatçılarına öz minnətdarlığını bildirib. Saim Kanlı çıxışında Azərbaycanı təmsil edən Təkcisar layihəsinin qalibi Ülvi Qurbanova və El televiziya şirkətinin əməkdaşlarına uğurlar diləyib. Ben burada Azərbaycanın da kardeş ülkenin hem burada organizasyonda yer alması hem de Alanya'yı Azerbaycan'la bütünleştirmesi adına yaptıkları organizasyondan dolayı çok teşekkür ediyorum. İyi akşamlar diliyorum. Festivalın müsvedler heyetine El Televizyon Şirketi'nin layihalar departamentinin rehberi Zəhavət Məmmədov da dəvət alıb. Gənçliyin Planeti adlı beynəlxalq musiqi yarışmasında El Televiziyası Azerbaycan'ı təmsil etdi, həm münsiflər heyətində bildiyiniz kimi biz iştirak edirik və El Televiziyasının Təkcisar adlı layihəsinin iştirakçısı və qalibi olan Ülvi Qurbanov bu möhtəşəm müsabiqədə ölməz dahi sənətkar Müslüm Maqamayevin Azərbaycan əsəri ilə çıxış elədi. Mən inanıram ki, bu əsərlə, bu musiqi nömrəsi ilə Ülvi Qurbanov bu festivalda öz layiqli yerini alacaqdır. Və güman eləyirəm ki, Azərbaycanın El Televiziyası vasitəsilə bu möhtəşəm yarışmada, möhtəşəm beynəlxalq musiqi yarışmasında təmsil olunmağı bizim hamımızın uğurudur. Festivalın keçirilməsində əsas məqsəd yaradıcı gənc solistləri üzə çıxarmaq və iştirakçı ölkələrin mədəniyyətlərlə yaxından tanış olmaqdır. Başqa ölkədə, yəni öz ölkəsini təmsil eləmək hər kəsə qismət olmur. Bundan məncə gözəl şey yoxdur, gözəl his yoxdur. Dahi bəstəkarımız, sənətkarımız Müslüm Maqamayevin Azərbaycan mahnısını oxudum burada. Məncə uğur alındı, hamı sevdi, hər kəsin simasından görünür. Mən yenə də təşəkkürümü bildirəm El Televiziyasına, El Televiziyasının bütün əməkdaşlarına ki, məni bura qədər daşıdılar. Sağ olsunlar. Hamıza bir daha minnətdarlığımı bildirirəm. Россия, Грузия, Казахстан. Bu festival dünyanın bir çox ölkələrində keçirilir. Bu ildə Lazurnaya Jemçujina adlı proyekt var, hansı ki Türkiyənin Alanya şəhərində keçiriləcək. Burada 4 ölkə çıxış edəcək. Rusiya, Gürcüstan, Kazakistan və Azərbaycan. İştirakçıların sayı 200-ə yaxındır. Bunlardan yarısı musiqi alətlərində ifa edirlər, bəziləri oxuyub rəqs edirlər. Festival 4 gün davam edəcək. Bunlardan bir günü açılış və son gün, 2 gün isə festival. Представлять свою страну, свою культуру. Bugün biz bu gözəl şəhərdə, ölkədə keçirilən festivala Qazaxıstandan qatılmışıq. Mən Astananın 2 nömrəli məktəbinin musiqi müəlliməsiyəm. Festivala milli orkestrimiz ilə qatılmışıq. Qrupumuz 24 uşaqdan ibarət olsa da, biz öz musiqilərimizi milli çalğı alətlərimizdə ifa edəcəyik. Bizim kollektiv hər il müxtəlif millətlər arası müsabiqələrdə iştirak edirlər və bunu biz öz millətimizin, dövlətimizin, mədəniyyət və incəsənətimizin təbliği üçün edirik. Qeyd edək ki, noyabr ayında Fransanın paytaxtı Parisdə festivalın təsis olunmasının 5-ci il dövrünə həsr olunan tədbir keçiriləcək. Tədbirə xoreoqraflar, rəqs kollektivləri və gənc müğənnilər dəvət olunacaq. Qeyd edək ki, Gənclik Planeti festivalını El Televiziyası ilə yanaşı, Türkiyənin TRT1 telekanalı və ondan artıq kütləvi informasiya vasitəsini nümayəndələr işıqlandırıb.
klip çəkilişi prosesi, Gənclik Planeti Beynəlxalq Musiqi Festivalı və Türkiyənin tanınmış incəsənət adamları ilə həsr olunmuş. Geniş verilişlərə baxmaq üçün RTV-nin TV Magazin verilişlərinə baxmağı qaçırmayın. Faik Yusifoğlu, Səxavət Məmmədov, Sənan Muxtarov, Ceyhun Səbzəliyev, RTV, Türkiyə, Alanya.